Kardeşi var Günay. Mikrofonu götürün, zahmet olmuş orada. Beş bacılar, sadece ben ikisini, diğerlerini bilmiyorum. Beş bacılar. Sen de yaman küreken olmuşsun ha. Beş bacıdılar. Bu baldızlarının ikisini tanıdın, bu geriler. O birilerini tanımak istemedi. Küreken olmayıb, ay hoş dedem hanım. Bunlar Bes ne olub da ay hanım? Sevgili olublar. Sevgili olublar bunlar. O Günay'la sadece... Dini kəbirleri olub, dini. Seyran. Dini kəbirin var idi. Oldu, evet. Molla nikahı oldu. Haradan bilirsin dini kəbirin. Ve öyle böyle deyir de onu. Ne? Burası sözlü. Ben burada inanıram. Bir yani yalan dedilerini istiyor. Seyran Bey, ben... Biz havadan danışmadık ki. Ben ayağa durdunuz. Emosional çıkışlar. Ne bileyim, baş eğdiniz Murad'ın qabağında. Mən sakitcə dayandım, qulaq asım. Mani olmadım ki. İndi icazə verin, mən fikirlərimi söyləyim. Mən müşahidə elədim. Murad çox ağıllı, ziyalı, savadlı bir adamdır. Azərbaycanda yaşayıb, Azərbaycan dilində çox gözəl danışır. Türkmenistanda yaşayıb, Türkmen dilini danışır, bilir. Rus dilində də danışa bilir, başa düşür. Bu adam həyatını da necə lazımdır, yaşayıb. Öz kefindən də qalmayıb. Bu istəs deyir ki, uşaq dünyaya gələndə, Xoşqədəm xanım çox gözəl sual verdi ki, uşağın dünyaya gəlməsində sənin razılığın olub, dedi, olub. 9 ayda mən onun uşağın hamiləliyini də, mən özüm də nəzarət eləmişəm, uşaq dünyaya gələndə. Aydın da. Sözümün canı oldu ki, bu uşaq dünyaya gələndə uşağa atalığı istəsəydi, verərdi. Deyir, mənim xəbərim olmadı, mən başa düşmədim. Mən nədənsə Murada inanıram. Siz güzel konuştunuz ama bilmediniz. Yani Murad, sen istəsəydin uşağa atalığı da verərdin. Qaranlıq. Sən özün yayınmısan, qaçmısan. Murad niyə istəyir? Ben? Qadın istəyərdi. Günah istəməliydi. Bilərəkdən verməmişsən atalığı. Sonra da 5-6 ay yaşayıp arvadımın korkusuna kaçıp çıkmışsan aradan. Ben Allah'tan başka kimseden korkmam. Sen bir oğul isteseydin. Sen Orhan isteseydin, oğul isteseydin. 17 yıl kaçıp gizlenmezsin Türkmenistan. Ay hanım, o kaçmıyor. Ben işe gidip. Türkmenistan'da yaşamışsan. Ben kaçan olsam benim İsteseydin Orhan'ı. Yok, kaçan olsam milyonların karşısına çıkıp niye oğlun aktarmışsın? Neyi göreseydin? Bakıda ne işin var? Ne işin var? Dördü Türkmenistan'da olup arvadı yanında olmayayım ki. 4 yıl isteseydi, o 4 ilde de o Günay'ı aktarıp tapardı. Orhan'ı da aktarıp tapardı. 4 ilde. Vefa'nı da tanıyıp, Ayvenzi de tanıyıp. Bakır yerlerin yurttan, azdan çoktan bilir. Bu adam 17 ildən sonra neye görseydi vicdandı. 2 ilde. Bu bir kadını istemirdiniz, o birisini istiyordunuz. Ama uşaq istemediğinizden olup. Niye? Uşaq istiyorum, niye istemedim? Yok, siz başka kadını istiyordunuz. Hayır. Neden başka kadın istemişim? Hayır, dedi, ben iki kadının içinde sevgi olubdu. O öyle dedi, ama Günay sevdiğini de. İkisi iki ilin erzinden. Zülfiyyə xanımın dedilerine 80% razılaşıram. 20% bazı şeyler var, yok Murad'la bağlı. Qaldı ki, deyirsən sevgili oğullar, xeyr, mən reklam vasitəsində, bazı məlumatlar əldə elədim. O dini nikahı olub bununla. Şimdi 25 yılında benim Günay, bak yüreğimdeki. Ama diğer mesela 15-10 yıl olsun, ben sevmemeliyim, benim kalbim de var, değil mi? Sizin kalbiniz var. Başkasını sevemez misiniz? Yani sevemez misiniz? Murad Bey, suallarım var size. Ben sevgiden danışmadım. Anlamadım, siz dediniz yani. Yok, deyir ki, sen sevebilmezsen, sen vafa bu çiçektir, ben bunu sevirəm. Güldür da, o korkmaya istemez misin mesela? Ya ama pislik de. Her sevenden gidip uşaq eğer dünyaya getirirsense. Ay hanım, o sevi be, Günay sevi. Ben demedim ki sevmemse. Dedim aşk hayatı yaşamsa. Aile olmayıb deyirəm. Bəs zəhər hayatı yaşamayacaktı ki, eşk hayatı yaşayacak. Sen o uşağa dünyaya gelmeye razı olmasansa. Uşaq sənin için oyuncaq deyil, gəlincik deyil, kukla deyil. O uşağa sən atalıq eləməliydin. Atalıq eləməli. O ne dedi? Mən başa düşmədim. Gəlim də atalıq eləməyə gəlim indi. 17 ildən sonra durmuşsan gəlim. Asi bu dəqiqə uşağa, Orxana bu dəqiqə lazım olan vaxta gəlim. Orxana ata lazım deyildi. Onda da lazım idi. Onda da lazım. İndi gəlim. İndi gəlim çıxıbsa eşk olsun ona. Asi bax da gəlim. Biliyor musun? 2005'də, 2011'də gəldim buraya. Kişilerden ne sorsan? Telefon numarasını araştırdım, başkası çıkıyor. Senin doğulandan, senin Orxandan haberin olmalıydı. Necə ki 3 tane. Gülbiyyə, keçmişdə bıraktığı səhvləri. Birini həkim eləmsən, birini mayor eləmsən, birini nə bilim, nə inəməlisən.
Bu oğluma da sen onları eləməliydin. Eləyəcək de ona görə gəlib də. Eləyəcək ben ona görə gəlmişim. Ona görə gəlib, ne için gəlib? Gəlməyəcək. Keçmişdə 17 ildən sonra yadına düşüb Orxan. Gəlib qoydu. Keçmişdə buraxılı sağlar düzətməyə gəlib. Vaxtında gəlib. Bu dəqiqə Orxana, Orxana. O deyirəm. Orxana şükür eləyirəm. Geyinmək, keçinmək. Ona cib xərci lazımdır. Təhsil vermək lazımdır. Hatta Bakıda istədiyi qızı da var. Bir dəqiqə o geyinmək vaxtı, keçinmək vaxtı, insta girmək vaxtıdır. Asil vaxta gəlib, eşq olsun Murada. Şükür eləyirəm ki, gəlmişsiniz indi də. Çox sağ ol deyək, təşəkkür edirəm. Amma Murad çox şey danışmır. Nə Murad niyə gedib danışmır, nə niyə gəlib danışmır. Murad da niyə gedib? Niyə gedib? Bilir də atasının yaşadığı yerlərin var. Evlərini gələndə gördü ki, günahı tapa bilmir. Düzdürmü? Gedəydiniz o yaşadığı evlərə, o Şamakinkadakı evə. Getdiniz mi oraya? Getdim, evlər yıkılıb. Eski köhnə evləri yıkmışlar oradakilər. Komple. Siz 4 aydan sonra zəng elədiniz o telefonla. 4 aya evi yıxdılar. 4 aydan ev, o numara çalışmıyor. Ben aklımda numara. Ben hatta verəcəm başkana, hanıma. Kardeşlerinin de numarası çalışmadı. Kardeşin numarasında kaynatası çıktı bu vefanın. Ondan sonra bana kışkırınca ben bir daha aramadım. Yani rahatsız etmek istemedim. Çünkü aile grubu. Sen deseydin Günay'ı arıyor. Günay lazım. Söyledim. Adam yüzüme kapattı.